Dostlar, demək Hyundai sənət adı izləyicim xahiş elədi ki, bazarda tamsa gəlin bir dənə çəkiliş eləyə bu maşını qoyaq. Hyundai sənət adı tam ideal vəziyyətdədir. Maşının çürüyü, əziyi, vuruğu heç bir problemi yoxdur. Maşın ideal vəziyyətdədir. Maşının yiyəsi birbaşa özü satır avtomobili. Tam ideal şəkildədir. 2006-cı ildir. Özünüz gördüyünüz kimi tam ideal vəziyyətdədir. Maşın sahibi birbaşa özü satır. Maşının qiyməti barəsində videonun ortasında qiymətini deyəcəm. Qiymətini deyəcəm. Maşın sahibinin nömrəsi də əgər əlaqə qurub saxlamaq istəyirsinizsə aşağıda qeyd olunacaq. Maşın tam ideal vəziyyətdədir. Heç bir əziyi, vuruğu, çürüyü yoxdur. Birbaşa maşın sahibi özü satır. Damıdır, qapıdır, kapotudur. Tam sağlam vəziyyətdədir. Keçək avtomobilin içinə. Avtomobilin içində gördüyünüz kimi polnu fulldur, koja salondur. Sizəni qızdırıcısı, arxa dala qabağı eləyən hər bir şey var. Maşın gördüyünüz kimi kilometrajlandı. 287.578 kilometr sürüb. Hyundai Sonata ümumiyyətlə indiki zamanın ən çox tələb olunan maşınlardan biridir. Tam maşının salonu ideal vəziyyətdədir. Maşın demək olar ki, sürülməyib. Maşının sahibi maşını özü idarə edib, işə, evə yalnız. Yəni, nə taksiyə sürülüb, nə bir şey, karapkası avtomatdır. Maşın tam ideal vəziyyətdə salamatdır. Ən əsası da odur ki, avtomobil 2 motor dizeldir. Yəni belə deyək, dizel bu dəqiqə ən ekonom olan maşınlardan biridir. Maşının 4 şüşə qaldıranı, güzgülər sağa, sola, qapılar sentralini bağlanan, knopkaları, güzgüləri sağa, sola deyən, bir də ki, yan şüşələri, bloka salan düyməsi də var. Maşını belə deyək də tam yaxşı vəziyyətdə sürüblər. Maşın IES tərəfindən satılır maşının. Görürsünüz, çox maşınlarda arxada da knopka olmur, asılı bağlanan olur arxada güzgüləri. Maşında isə belə deyək, hər bir düymələr, hər bir şeylər işləyə vəziyyətdədir. Dizel maşında indiki zaman ən tələbi olan şey dizellərdir. Bütün hər şeyləri işləyir. Knopkalardır, karapkadır, naklatkalar tədə dəyişib, yağ tədə dəyişilib, düymələri işləyir. Vaxtı-vaxtında baxım olunub, avtomobil tam şəkildə sahib tərəfindən baxılır. Maşını harada istəsəz yoxlada bilərsiniz. Avtomobilin sahibinin nömrəsini mən indi qoyacam. Belə deyək də, nömrəsini aşağıda siz baxıb, zəng eləyib, sahibindən ətraflı məlumatlar ala bilərsiniz. İndiki zamanda dizel ən sərf edilən modeldir. Bu da avtomobilinizin motor hissəsidir. Motor hissəsi gördüyünüz kimi bütün detalları onun özünündür. Heç bir detal dəyişilməyib. Lanjrondur, bakavinlərdir. Tam şəkildə görürsünüz. Avtomobil tam ideal şəkildə baxılıb. Motorun elə təmizliyinə baxanda özünüz görürsünüz ki, nə cür vəziyyətdədir avtomobil. Kabel sistemidir, akkumulyatoru. Orijinal akkumulyatordur, yaxşı vəziyyətdədir. Maşın sahibi maşına göz babağı kimi baxıb tam şəkildə. İndi mən maşını xodlayacam. Xodlayıb sizə təqdim edəcəm. Budur, avtomobili xodladım. Avtomobili gördüyünüz kimi heç bilinmir ki, dizel işləyir. İndi düzdür, maşın soyuqdur, biraz səskülüdür. Maşın idealdır. Tam ideal şəkildə işləyir. Faraları zavas qoy, buferləri zavas qoy. Gördüyünüz ki, kapatı orijinal zavas qoy. Kırlosu zavas qoy, qapları zavas qoy, sizenkaları zavas qoy. Maşın tam ideal şəkildədir. Yəni, kim almaq istəsə, heç fikirləşməməyin mənası yoxdur. Elə birbaşa alın. Tam şəkildə avtomobil ideal vəziyyətdədir.
fikirləşməyə dəyməz. Avtomobilin sahibi avtomobili 15 min azeynə deyir. 15 min manata deyir. Kim istəsə aşağıda avtomobilin sahibinin elan nömrəsi var. Avtomobilin belə deyək də yəsi maşına cüzi endirim edəcək yalnız maşına baxıldıqdan sonra. Maşını da göstərdiyim kimi koca salon, polnu full, hər bir sistemi işləkdir. Avtomobil sahibi özü satır. Maşını da haradasa istəsəz yoxlada bilərsiniz. Yəni, əksər adamlar deyir ki, ustada yoxladar, mənim ustamda da yox. Avtomobil sahibi deyir ki, birbaşa hara desə sürüb aparacağım avtomobili. Maşın dizeldir, avtomat qorabqadır, 15 min azeynə, cəni 15 min azeynə deyir. İnşallah kim alsa xeyirli, ruzu bərəkətli olacaq. Sağ olun dostlar.